Hər birinizi salamlayıram. Bugünkü mövzumuz özgüvənli hiss etmək, özgüvən olacaq. Ümumiyyətlə, özgüvənli hiss etmək nədir? Niyə özgüvənsizlik? Bunun səbəbləri, özgüvənli olmağımız üçün nələr etməliyik? Bu kimi məsələlərdən danışacağam. Hətta sonda kitab tövsiyələrim də olacaq. Ümumiyyətlə, bir çox gənclərdə görürəm ki, müşahidə etdiyim və gördüyüm budur ki, hətta şikayətləndikləri budur ki, özümü özgüvənli və yetərli hiss etmirəm. Nələrsə var ağlımda, amma hərəkətə keçə bilmirəm. Özümü özgüvənli hiss etmirəm deyə nələrsə məni geridə qoyur və hərəkət edə bilmirəm. Yəni bunun üçün özümü yetəri qədər bir növ görmürəm, yəni. Bəlkə də yetəri qədər dəyərləndirmirsən deyə elə yetəri qədər görə bilmirsən, yox. Çünki özgüvən bir qədər bizim özümüzü bilməyimiz, özümüzü tanımağımız, özümüzə inanmağımız və eləcə də öz keyfiyyətlərimizə, bacarıqlarımıza sahib çıxmağımız, onları bilməyimizdən irəli gəlir. Nələrsə əgər görməzdən gəliriksə, hansı ki özümüzdə olan keyfiyyətləri ya basdırır, ya da ümumiyyətlə yetəri qədər dəyərləndirmir, qiymətləndirmiriksə, normal olaraq özgüvənsiz hiss etməyimiz yəni qaçınılmazdır, yəni normaldır əslində. Bəs niyə görə özgüvənsiz hiss edirik? Çünki özümüzü ya başqaları ilə müqayisə edirik. Müqayisə etməyimiz bəs hardan və nədən qaynaqlanır sualına bir növ gəlsəksə, bunu ümumiyyətlə uşaqlıqdan öyrənmişik. Çünki ya müəllimlərimiz, ya da ki, valideynlərimiz ətraf tərəfindən daima müqayisələrə məruz qalmışıq. Bunların özünün haqlı səbəbləri olub ki, belə deyək də, bizi müqayisə etməklə əslində bizə bir növ kömək etməyə çalışıblar. Daha yaxşı versiyamıza çatmaq üçün, daha yaxşı çalışmaq üçün, çalışqan olmağımız, daha ağıllı, daha yaxşı şagird, bəlkə də seçilən biri olmağımız üçün olmağımıza bir çağırış idi bəlkə də. Amma biz uşaq olduğumuz üçün, bunu yetəri qədər analiz edə bilmədiyimiz üçün, yetəri qədər bir növ bunun haqlı və məntiqli tərəflərini görə bilmədiyimiz üçün, bunu özgüvənsiz kimi, bir növ mən yetərsizəm kimi algılayıb bu şəkildə almışıq, bu şəkildə qəbul edib və içsəlləşdirmişik bu səsi və daha sonra isə bu bizim bir növ gələcəkdə hərəkət etməyimizə, bir qədər özümüzə inanmağımıza, daima nələrsə etməyimizə mane olur bir qədər. Burada onu deməliyəm ki, özgüvənsiz hiss etməyin də çox normaldır. Çünki bəzən nələrsə ağlına gəlir, ideyalar və onu əgər ilk dəfə eləyəcəksənsə, normal olaraq özgüvənsiz hiss etməyin çox normaldır, yəni. Çünki orada bir təcrübən yoxdur və bacarıqların olsa belə, yetəri qədər özünə güvənməyə bilərsən və ya da ki, nələr edə bilərsən, bunu da bilməyə bilərsən və həmin bu bilinməzlikdən də sənə özgüvənsizlik gələ bilər. Bu da çox normaldır. Bunu bir növ bunun öhdəsindən gəlməyin üçün ya öz üzərində işləməlisən, ya da ki, bəlkə dəstək ala bilərsən, bəlkə də həmin o yolu keçmiş insanlardan məsləhət ala bilərsən. Necəsə bunu bərpa etmək və düzəltmək mümkündür əslində. Və özgüvənsiz hiss edirəm, bəs özgüvənli hiss etmək üçün, özgüvənli olmaq üçün nələr eləyib və ya nələr eləyə bilərəm? Heç bir mütəxəssislə çalışmadan, əvvəla onu deməliyəm ki, keçmişdə əldə etdiklərin, nailiyyətlərin sənin ən böyük uğurların və ən böyük özgüvən mənbəyindir, qaynağındır. Bunlara baxmalısan. Bunların heç bir fərqi və ya da ki, önəmi yoxdur ki, maddi və mənəvi olaraq nələr əldə etmirsən. Bəlkə də birinə yox deyə bilmək, bəlkə də birinə yardım edə bilmək, bəlkə də biri ilə nəsə bölüşə bilmək, bunlar belə özgüvənin bir növ artırmasına, özünə inanmağına kömək ola bilər. Eləcə də hər hansı bir imtahanda uğur əldə etməyin, uğurdan keçməyin, hər hansı bir müsabiqədən keçməyin, bəlkə də qalib gəlməyin ola bilər. Və ya da ki, bəlkə də uşaqlıqda, musiqi məktəbində və ya da hər hansı bir məktəbdə yarışmada uğur əldə etmisən, bunlar ola bilər. Yetəri qədər yəni bu nailiyyətlərini görə bilirsənmi? Bəlkə də sənin yazmaq, çox qəşəng hekayələr, şeirlər yazmaq kimi bir qabiliyyətin var, amma sən bunu bir yerlərdə unutub qalmısan, yəni unutmusan və o bir yerlərdə yəni qalıb və heç bu bacarığına sahib çıxmamısan.
Məncə artıq bu bacarıqları görüb onlara sahib çıxmağın vaxtıdır ki, daha da özgüvənli hiss eləyəsən. Özgüvənli hiss etmək çox təbii bir prosesdir və özgüvənli hiss etmək hərəkətdə, yolda ikən gələn bir şeydir. Bunun üçün müəyyən kiçik addımlar ataraq, özün üçün yeni vərdişlər sistemi yaradaraq, vərdişlər qazanmaq üçün kiçik addımlar ataraq özün üçün özgüvən əldə edə bilərsən. Özgüvən inşa olunan və addımlayaraq böyüyən bir şeydir. Heç bir halda o yəni belə deyək də, heç bir şey etmədən olmayacaq bir şey deyil. Özgüvənli hiss etməyin üçün daima hərəkətdə, daima irəli baxan, irəli gedən biri olmalısan. Keçmişə dönüb baxmaq, özünü müqayisə etmək, özünü yetərsiz hiss etmək, bunlar artıq önəmli rol oynamır, yəni və sənin özgüvən qazanmağına səbəb olmur heç bir halda. Ona görə də özgüvənli hiss etməyin üçün elə bugündən, əgər bu videonu izləyirsənsə, dinləyirsənsə, elə bugündən nəsə bir addım ataraq özgüvənli hiss etməyə başlaya bilərsən və hətta bunu rəylərdə də bölüşə bilərsən və bu bir çox gənclər üçün, bir çox insanlar üçün də motivasiya və ilham mənbəyi ola bilər. Və bəlkə də sən özgüvənli inşa etməklə digərlərinə işıq tuta bilərsən, digərlərinə motivasiya və ilham verə bilərsən. Onları heç bir halda unutma. Amma bəzən də biz həddindən çox çölə dönük və çölə verici olduqda özümüzü unuda və özümüzü də özgüvənsiz hiss edə bilərik. Ona görə də bunu əgər həddindən çox, məsələn, ilham verici, həddindən çox sevgi dolu birisənsə, bəlkə empatik birisənsə, bunu çölə vermək əvəzinə bəzən də özünə verməyi unutma ki, özün də önəmlisən. Çünki özündə olan işıq artdıqca digərlərinin yolunu işıqlandıra və digərlərinə motivasiya və ilham verə bilərsən. Belə, yəni sonda da onu demək istəyirəm ki, özgüvənli hiss etmək və özgüvənli olmaq sənin ən təbii halındır. Yəni özünlə bərabər olmaq, özünü bilmək və həqiqətən də öz niyyətinlə, öz dəyərlərinlə hizalanmaqdır. Bu çox təbii, sağlam və bir növ yaradıla biləcək bir şeydir. Bunun üçün özə dönməyin, özünü tanımağın, özünü sorğulamağın, bəzən sakit, səssiz qalmağın, bunlar da çox önəmlidir. Beləcə də özgüvənli hiss etməyin üçün də ətraf çevrədən də dəstək ala bilərsən. Çevrəndəki insanları sorğulaya bilərsən. Bəlkə də onlar sənin heç görmədiyin, görə bilmədiyin özəlliklərini, keyfiyyətlərini deyə bilərlər və bəlkə də sən orada bir aydınlanma yaşaya bilərsən, fərqinə vara bilərsən, yəni görə bilərsən. Çünki biz bir çox hallarda özümüzü çox da kənardan yaxşı müşahidə edə bilmirik. Müşahidəçi, yəni bu barədə çox da yaxşı müşahidəçi deyilik. Bir çox hallarda özümüzü mühakimə etməyə, önyarğılı olmağa, özümüzü daha çox kiçiltməyə meyilliyik. Ona görə də bəzən də kənardakı insanlardan da dəstək ala bilərsən. Belə. Sonda isə mən sənə kitab tövsiyələri deyəcəm. Bu Sənətçinin Yolu kitabıdır. Müəllifi isə Julia Camerondur. Burada çox dərin çalışmalar var, hansı ki, Səhər vərəqləri adı altında və səhər vərəqlərini yazaraq burada həm özünü sorğulaya bilərsən, həm də ki, zehni limitlərini görə bilərsən və həmin o limitlər açıldıqca sən artıq özünə qayıtmış və daha da özgüvənli hiss etmiş olacaqsan. Bu isə Dəyərlər prinsipi kitabıdır, hansı ki, mənim çox-çox sevdiyim və dəyər verdiyim bir kitabdır. Dr. John DeMartini'nin kitabıdır. Burada dəyərlərini sorğulamağa və həyatda həqiqətən də dəyərlərlə hizalı bir həyat yaşamağın çox-çox önəmli və vacib olduğunu vurğulayır. Burada da yazılı tapşırıqlar həddindən çoxdur. Əgər bu maratona, bu yola hazırsansa, mütləq şəkildə bu kitabları əldə et deyərdim. Bu kitabların adlarını və hardan əldə edə bilərsən, onu mən təsvir hissəsində yazacağam. Əgər sualın olarsa, rəy bölməsinə də mənə bildirə bilərsən. Və məncə artıq bu videodan sonra özgüvənsiz olmağın, yəni özgüvənsiz olmağın mümkün deyil deməyəcəm də, özgüvənsiz olmaq və ya da ki, bunun dərdini çəkməkdənsə artıq kiçik bir addım ataraq özünə dönməyə və özgüvənini inşa etməyə başlaya bilərsən. Hələlik.